Aziz həmvətənlər, aziz cəllabatlarımız, bugün biz yenə də bir qəhrəmanımızı, bir gənc igidimizi şəhid olaraq əbədiyyətə, cənnətə uğurluyuruq. Çox kədərliyik, çox hüzünlüyük, amma bir şey bizə təskinlik verir ki, şəhidimiz vətən uğrunda, torpaq uğrunda şəhid oldu və çox əhəmiyyətli xalqımız üçün, millətimiz üçün tarixində olmayan əhəmiyyətli bir hadisənin şəhidi oldu. Yəni elə bir mühüm bir tapşırığı yerinə yetirirlər ki, əskərlərimiz bunu sonradan tarixdə qızıl hərflərlə yazılacaq bir hadisələr yaşayırıq hal-hazırda. Məhz bu hadisələr nəticəsində igidlərimiz bu tapşırığı yerinə yetirərkən şəhid olublar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Hüseynalı gənc, igid, vətənpərvər, dövlətsevər, millətsevər bir insan idi. Mən şəhidimizin ailəsinə, yaxınlarına, bütün xalqımıza başın sağ olsun deyirəm. Allah şəhidlərimizə rəhmət eləsin, məkanı cənnət olsun. İcazə versəz, dövlət bayrağını, Azərbaycan dövlət bayrağını, şəhidlik rəmzi olan Azərbaycan dövlət bayrağını şəhidimizin atası Hikmət müəllimə təqdim edim. Canım kurban, canım kurban.